Əsl səbəb məsələsi var burada. Mövzunun əsl yeri də elə buradan başlayır. Sonra deyir, əsl səbəbi axtar, Adəm. Yetər hər gün əlamətdar mənə. Əsl səbəb insanın həyatında hansı rola malikdir? Bu haqda bir söhbət edək. Yəni, tərcümədə də xoşbəxtlikdən çox da bunun üzərində işləməmişik. Elə necə olubsa, bizim dildə də işləndiyinə görə tərcümə etmişik. Mövlana deyir ki, əsl səbəb rabə tələb. Fars dilində yazdığı orijinalda. Əsl səbəb bizim həyatımızda hansı mövqedə yerləşə bilər? Yəni, biz baxanda həyata əsl səbəb ya bizim həyatımızın əsas predmeti ola bilər, onun arxasıca qaça bilərik, onu axtara bilərik və yaxud axtarıb tapa bilərik, birbaşa ona yönəlirik. Bəzən də olur, əsl səbəb bizim həyatımızın bir metoduna çevrilə bilir. Bir metod olur, hər şeydə əsl səbəbi axtarmaq. Deyirəm ki, bunun ikisi də yaxşıdır. İkisi də yaxşıdır. Hətta həyatımızın metodu əgər əsl səbəb olsa, biri digərinin başlanğıcı ola bilər, biri digərinə giriş ola bilər. Məsələn, bir var, deyirik ki, əsl səbəbi axtar, yaradanı axtar, tap, ona tapın. Bu, bəzən insana ağır gələ bilər, insana yüklənmiş nəsə bir əqidə kimi görsənə bilər. Ona görə də Mövlananın gözəl təqdimatı da burada insanı valih edir ki, Mövlana yaradanın adını çəkmir, Mövlana Allahın adını çəkmir, Tanrıya işarə etmir. Deyir, əsl səbəbi axtar, Adəm, əsl səbəbi axtar. Baxın, biz təsəvvür edək ki, həyatda özümüzü belə bir həyat sisteminə salmışıq və belə bir yaşayışımızı qurmuşuq ki, hər şeydə əsl səbəb axtarırıq. Və bu əsl səbəb axtarmaq həm həyatda, həm ailədə, münaqişələr zamanı, çatışmazlıqlar zamanı, münasibətlərdə, işdə, quruculuqda, yaradıcılıqda, hətta müalicələrdə, məsələn, həkimə gedirsən, artıq bu çox yerdən, çox rəvac alıb. Deyirsən ki, bəs mənim xəstəliyimin səbəbi nədir? Həkim əlin alır qələmi və resepti başlayır yazmağa, get bunları al. Mən adətən həkimə belə gedəndə belə soruşaram. Gördüm ki, izah vermir. Yəni, bunun ya bir səbəbi odur ki, sən nə başın çıxır da tipdən, mən onun səbəbini necə izah edim sənə? Bir tərəfdən də haqlıdır, düz deyil. Mən deyirəm ki, bəs bu xəstəlik nədən oldu? Öz təfəkkürümdə də budur ki, mən gələn dəfə bu əsl səbəblərin qarşısını alım. İbn Sina, məşhur filosof və təbib, Qanun kitabında yazıb ki, 4 cildli qanun kitabı var. İndi onu sıxaraq çap ediblər, kiçik çap ediblər, 4 cildli. Geniş çap olunsa 4 cilddən çox edir. Qanun kitabında kitabı belə başlayır. Tibb elminin tərifi nədir? Həkimlik tibb elminin tərifi nədir? Qeyd edir ki, tibb elmi insanda xəstəliklərin səbəbini tapmağa çalışır və bu səbəblərdən insanı qaçınmağa çağırır. Ki, insan bu səbəblərdən qaç, qoyma bu səbəblər səndə yaransın, xəstə olma, xəstəliklərdən uzaq durarsan, sağlamlığına, həmişə sağlamlığına malik olarsan. Amma görürsən ki, müasir dövrdə ya tibbin çox inkişaf etməsindəndir, ya da ki, başqa qərəzlər var burada. Deyirsən ki, bəs bəli, mən gəldim, həkim sənə müraciət etdim və əlində alır qələmə, reseptə, başlayır yazmağa. Deyirsən ki, nədən oldu məndə bu iş? Qoy mən bunu bileyim, gələn dəfə özümü qoruyum. Deyir, narahat olma, sən bu dərmanları ye, sağalacaq, hər şey sağalacaq. Əsl səbəbi axtarmaq insanın həyatında bir metoda çevrilsə, yəni mən iki mövqedən danışdım, ikincisindən izah etməyə başlayıram. Bir metoda çevrilsə, insan elə gəlib, yaranışda da elə əsl səbəbi tapacaq, gəlib çıxacaq. Bir yaradan var, mərhəmətli, bağışlayan, mehriban, Allaha gəlib çıxacaq. Ona görə də bir çox hallarda biz bilmədən, özümüz hiss etmədən həyatda deyək ki, əsl səbəbi axtarmırıq. Yəni, bilə-bilə heç kəs bunu etməz, çünki bu çox məntiqsiz bir işdir. Əsl səbəb qalsın və biz kənar səbəbləri axtaraq. Ya bizi məşğul edirlər, məşğul edənlər var, bir sıra vasitələr, dünya vasitələri. Deyir ki, bir reklam çıxdı, o reklama baxandan sonra həyatımızda bir ehtiyac yarandı. Evimizdə hər hansı bir əşyaya ehtiyac yarandı.
Halbuki o reklama baxmamış, biz bilmirdik belə bir əşya evdə nəyə lazımdır, ehtiyac yoxdur, onu özümüz onun işini görürdük. Baxın, əsl səbəbdən yayınmalar insan həyatında, məsələn, boşanmalar haqqında mənim araşdırmalarım var, yazılarım var bu haqda. Baxıram ailələrə, tarixə, təcrübələrə, olub keçmişlərə ki, boşanmaların bir çoxu böyük bir problem olmadan baş verir. Yəni, böyük bir nəsə bir problem olar, böyük problem olar. Boşanmanı da deyək ki, həm qanunda qoyulub onun üçün, həm Allah şəriətində qoyulub ki, boşanma yerinə yetirilsin ki, bu iki nəfər yaşaya bilməzlər, ayrılsın. Baxanda boşanmalara böyük bir səbəb yoxdur. Hamısı kiçik, xırda səbəblər, münaqişələr, hər bir kəsin öz fikri, deyək ki, səhv anlaşmalar, düzgün anlaşılmamalar, bunlar boşanmaların səbəbləridir. Yəni, əsl səbəb nədir? Əsl səbəb orada sevgidir həyatda, insanın bir-birinə dayaq olmasıdır. Və görürsən ki, bu əsl səbəb var. Bir sıra boşananların həyatına baxanda görürsən ki, əsl səbəb var. Amma kimsə bu əsl səbəbə diqqət etməyib. Kimsə bu əsl səbəbə baxmayıb ki, biz bunun üzərinə fokuslansaq, bu ailə dağılmaz. Baxıblar digər səbəblərə. Məsələn, maddiyyat biraz zəifdir. O qədər ailələr olub ki, müvəqqəti maddiyyatları zəif olub, sonra bir-birlərinə dəstək olaraq o etapdan, o mərhələdən də keçiblər. Və yaxud sözləri bir-birindən düz gəlməyib, dediyim kimi kiçik münaqişələr. Həyatda əsl səbəbi axtarmaq insanın əgər bir yaşam tərzinə çevrilsə, bir metod olaraq tədrisdə, təhsildə belədir. Yəni, dərsin əsl özəyini öyrənmək, öyrətmək olarsa, artıq kənar məsələlər özü qavranılacaq. Ona görə də deyirlər ki, müəllim gərək özü dərsin əsl məğzini başa düşsün ki, şagirdə başa salsın. Müəllim başa düşməsə, bəzən mövzunun ətrafında fırlanır, şagird də onu zəif başa düşür. Bir isə digər məsələlər də belə. Bu bir metod olaraq. İnsan gəlir, elə bu metodun sonunda belə bir yaşayış tərzində yaşayan insan görür ki, bəli, bu dünyanın, bu fəsillərin dəyişməyinin, bu yaradılışın da səbəblər çoxdur. Əsl olmayan və yaxud əhəmiyyətli səbəblər var. Kimsə demir ki, əsl səbəb bir dənədir. Əhəmiyyətli səbəblər var dünyada hər şey üçün və biz onlara diqqət etməliyik, müxtəlifdir. Amma əsl səbəb həqiqətən bir dənədir. Əsl səbəb, yəni o əhəmiyyətli səbəblərdən də yuxarıda bir səbəbdir. Gedir o tək Allahlığa, o birliyə çıxır, bir qaynaqdan gəlmək. İnsan bu, deyək ki, nəticələrə, o nəticəyə gəlib çıxır. Və insan bununla həmdəm olur. Keçmiş söhbətlərimizdə var ki, insan dünyaya yalnız maddi gözlə deyil, həm də mənəvi gözlə baxar. Həyatında mənəviyyata, ədəb, əxlaqa önəm verər, dəyərlər üzərində yaşayar, insaniyyəti dərk edər, təbiətdə öz mövqeyini tanıyar, mərhəmət, sevgi o insanda qəlbində çiçəklənər. Maddiyyatla mənəviyyatın balansını tapıb yaşayan bir insan olar, əsl insan olar. Mövlana deyir ki, bunu tapmaq da çətin deyil, əsl səbəbi. Yetər hər gün əlamətlər mənə. Bir sıra əlamətlər var, yer üzündə, yerdə, göydə nişanələr var ki, biz onları Yaradanın nişanələrindən bilə bilərik və xüsusilə o İbn Sinanın dediyi dəlilə əsasən deyir, bir çox səbəblər var dünyada. Dünyanın idarə olunmasında, yaranmasında biz baxırıq yerə, göyə və hamısı da əhəmiyyətli səbəblərdir. Amma biz bunların hamısında bir möhtaclıq görürük, möhtac olur biri digərinə, o biri o birinə. Bir-birindən aslılıq şəklində, zəncirvari şəkildə bu səbəbləri görürüksə, burada biz bilirik ki, səbəblər heç vaxt zəncirvari olaraq davam edə bilməz. Zəncirin əvvəli bir yerə bağlanmalıdır, bir əsl səbəb olmalıdır. Bunlar fəlsəfi bəhslərdə var və dahi Mövlana bu beytdə, bu məsələni qabartmaq ilə bizim əqidəmizin tək Allahlığa yönəlməsində məsələni ortaya qoyur və bizə tək Allahlıq məsələsini çatdırmaq istəyir.